Salam dostlar, mən Ramin. Bugün sizlərə öz yaratdığım mahnı saytını təqdim edəcəm, hansı ki bu sayt yalnız Azərbaycan mahnıları təqdim edir. Bu saytda mahnı yükləmək, dinləmək və s. hər bir funksiyaya pulsuzdur. Deməli, ilk olaraq browserimizi açırıq, bu şəkildə yazırıq. Qarşınıza mahnılar, yəni ən yeni əlavə edilmiş mahnılar, əlavə olunmuş mahnılar və burada görürsünüz kəşfiyyat yazılıb bu yeni əlavə olunmuş mahnıları. Yəni belə deyək, burada yazıldığı kimi bu siyahıda sayta ən son əlavə edilən mahnılar tarixə görə siyah alanmışdır. Yəni burada olan mahnılar yalnız Azərbaycan mahnılardır və tarixə görə sıralanıb. Bir də burada trend var, göy rəngdə olan trend sözünə. Bastıqda isə burada yalnız yükləmə və dinləmə sayına görə, sayının çox olduğuna görə populyarlıq qazanmış mahnılar önə çıxır. Bunlardan Sananın mahnısı, İzzət Ağanın və s. Fərid Ağanın bu mahnılar daha çox hal-hazırda trend olan mahnı Təhmin Bəlzadənin Güvəndim mahnısıdır. Çünki bu daha yenidir. Yeni olmağına baxmayaraq 2-3 gün ərzində Nəzrinin mahnısını keçdi. 10-cu sıraya yüksəldi. Sayta girərkən saytda mahnı dinləmək olduqca asandır. Play düyməsinə bastıqdan sonra 1-2 saniyə gözlədikdən sonra mahnı başlayır oxumağa. Burada mən bir saniyə bu mahnılar oxuyur. Sonra burada hal-hazırda məsəl üçün Ülvi ilə Fatimənin oxuduğu mahnı fenomen çox yükləndiyinə görə önə çıxıb. Belə, bunlar ən son sayta əlavə edilmiş mahnılardır. Bir də burada videolar var. Videolar hansı ki YouTube-da ən çox YouTube platformasında ən çox dinlənən mahnıların bir hissəsi də burada siyahlanır. Həftə ərzində yenilənir. Sonra burada chat bölməsi var. Hal-hazırda qeydiyyatlı istifadəçilər üçündür. Burada gördüyünüz hərflər var. Hərfləri, məsəl üçün, B hərfində olan müğənnilərin mahnıları burada, məsəl üçün, müğənnilər siyahlanmışdır. Bad Klausun, məsəl üçün, mahnıları keçirik, müğənnini. Burada müğənnə haqqında məlumat, hal-hazırda Bad Klaus haqqında məlumat yoxdur, ona görə boşdur. Bad Klausun mahnıları aşağıda siyahlanıb. Məsəl üçün, hansısa bir müğənninin adına vurduqda, Şəbnəm Tozlu, məsəl üçün, Şəbnəm Tozlunun haqqında onun populyarlığı ulduzla göstərilib və altda onun mahnıları, demək olar ki, 99% mahnılarının hamısı saytda mövcuddur. Bu mahnıların hamısı saytda lokaldır, yəni ki, saytın özündədir, başqa bir linkdən filan yüklənmir. Belə, başqa, məsəl üçün, saytdan mahnını necə telefonunuza və yaxud kompüterinizə köçürmək, yükləmək lazım olduğunu göstərim. Deməli, hansısa bir mahnına, məsəl üçün, DJ Asadovun Empty City mahnısı var. O mahnını dinləyək. Bu şəkildə buradan like etmək mümkündür. Amma biz qeydiyyatdan keçmədiyimizə görə hələ sayta daxil olmamışıq. Buradan çıxan reklamlara çox da fikir verməyin. X işarəsi var, ona basıb ekrandan silə bilərsiniz. Mahnı yükləmək dedik. Mahnı yükləməyi keçirik mahnıya. Mahnıya qulaq astıq. Aşağı düşüb burada mahnı endir yazılıb. Mahnı endiri basırıq, keçir endirmə səhifəsinə. Endirməyə başla sözünə bastıqda artıq avtomatik olaraq Big Az'ın ikinci rəsmi səhifəsi olan Google hesabı ilə
sayta daxil oldu ve həmin mahnının kaldığımız yerden bu şekilde indirmeye başla düğmesine basan kimi mahnı artık saytdan mahnı yüklendi ve mahnını açırıq playerle. Mahnı olduqca keyfiyyətlidir. Yəni çalışılan qədər saytda atılan mahnıların 90% 90 olmasa da 80% 320 megabit sürətlə işləyir. Yerdə qalan məsəl üçün mahnıları hansısa mahnıyı bəyənmək üçün burada bəyəndim sözü var və yaxud da playlist əlavə edə bilərsiniz. Buradan dostlarınızla paylaşa bilərsiniz. Daha sonra mahnıların mahnı sözləri mövcuddur. Mahnı sözləri mahnının altında yazılır və burada mahnının müğənnisi, mahnının adı, buraxılış ili, davam etmə və s. Mahnının formatı burada yazılır. Bu qədər dostlar. Başqa saytda hal-hazırda gördüyünüz bu yerdə rəhbərlik tərəfindən yazılan, yəni mən tərəfindən yazılan, yazdığım bildirişlərdir, saytda olan yeniliklərdir. Burada gördüyünüz plus işarəsi bu Instagramda bildiyiniz kimi status qoymaq funksiyasıdır. Yəni beta versiyada işləyir. İstəsəniz buraya, yəni saytın ana səhifə bölməsinə öz statusunuzu şəkil şəklində yerləşdirə bilərsiniz. Qalan suallarınızı videonun altında rəy qismində yaza bilərsiniz. Təşəkkür edirəm. Videoyu bəyənib şərh yazmağı unutmayın. Hələlik.